Esselamu aleykum və rəhmətullahi və barakatuh. Əlixan Musayevin bir videosu çıxıb qarşıma elə indi. İstədim bu barədə bir neçə söz deyim. Deməli, buraxdığı dərsin adı belədir. İnsanları arxayın salan dəvətçilər. İnsanları arxayın salan dəvətçilər başlığı altında bir video buraxıb. Orada belə bir söz deyir. Yəqin görmüsünüz videonu. Deyir, mənə qəribə gələn bilirsiniz nədir? Bəzi dəvətçilər namaz xüsusunda insanlarla səhlənkar davranır. Məsələn, deyir ki, güya o dəvətçilər deyirlər ki, namaz qılmasan da olar, namaz qılmasan da eybi yoxdur, onsuz da müsəlmansan. Bu cür ifadələr işlətməklə insanlarda arxayınlıq yaradırlar. O dəvətçilərin vay halına. Belə bir söhbətlər edir orada. Əziz qardaşlar, mənə bilirsiniz nə maraqlıdır? Çox maraqlıdır. Bu insan ömrü boyu neçə illərdir artıq dərs verəndə öz dərslərində dəfələrlə deyir ki, zülm etmək olmaz heç kimə, iftira atmaq olmaz, yalan danışmaq olmaz, böhtan atmaq olmaz, ayə deyir, qorxudur cəmaatı, hədis deyir, qorxudur bu mövzuda cəmaatı, belə şeylər hər dəfə çıxışlar edir. Özü də fikir vermişsinizsə, belə şeylərdən danışanda elə yazıq bir sifət alır, kövrək şəkildə, belə sanki məzlum kimi, az qala ağlaya-ağlaya, yazıq bir görkəmdə söhbət edir, danışır. Zülm edirlər mənə iftira atırlar, böhtan atırlar, gəlsinlər, sübut eləsinlər, nə bilim nə, sonra ayə ilə qorxudur, qiyamət günü cavab verəcəksiniz, hədisdən qorxudur, Peyğəmbərin sallallahu aleyhi və səlləmin hədisi ilə qorxudur ki, belə şeylər etmək olmaz. Maşallah, nə maraqlıdır mənə, əziz qardaşlar. Məgər bu şeylər, Əlixan Musayevin bu dediyi şeylər onun özünə aid deyil. Məgər iftira atmaq, böhtan atmaq, nə bilim o sən dediyin şeylər ancaq biz tələbələrə aiddir. Sənin özünə bu şeylər aid deyil, qardaşım. Bəs sən niyə cəmaata iftira atırsan, böhtan atırsan, yalan danışırsan? Niyə? Nəyə görə? Bax, indi adi bu dərsində, bəzi dəvətçilər namaz xüsusunda insanlarla səhlənkar davranır. Məsələn, belə deyirlər, namaz qılmasan da olar, eybi yoxdur, problem yoxdur, yəni geçərlən. Bəzi dəvətçilər, tələbələr yəni. Bu qardaş, baxın, mən sizə bir söz deyim. Mənim 41 yaşım var. Düzdür, 13 yaşımdan elm tələbələrinin yanındayam. 28 ildir. Nəyə görə deyirəm bunu? Vallahi, bu 28 il ərzində mən heç bir elm tələbəsindən eşitməmişəm ki, belə bir söz desin. Namaz qılmasan da olar, problem yoxdur, eybi yox, əsas müsəlmansan, kef elə. Qardaş, sən tələbələr deyəndə kimi nəzərdə tutursan, mənə çox maraqlıdır. Bu deyirsən, bəzi dəvətçilər göz qabağında, təbii ki, bizim ölkədə olan dəvətçilərdən gedir də söhbət, düzdür? Kimi deyirsən, mən 2 nəfər demirəm, 1 nəfər gətir elm tələbəsi, dəvət edən, dediyin dəvətçi, göstər ki, o belə söz deyib. Ondan sonra bu dərsi yay, haqlı yay. Yoxsa qardaş, bu iftira nəyə lazımdır? Bu kimi söhbətlər nəyə lazımdır? Nə demək istəyirsən? Sözünün canı nədir, qardaş? Sözünün canını demək lazımdır. Nəyi bəyənmirsən, kimi bəyənmirsən? İnsan başqasına, özgəsinə ağız dolusu danışır. Zülm etmək olmaz, mən məzlumam, mən
Mənə dediyiniz şeyləri gətirin, sübut eləyin, göstərin, böhtan atmaq olmaz. Sən niyə bəs böhtan atırsan, yalan danışırsan? Hansı dəvətçidir? Mən görməmişəm, qardaş, bunu, bax bu sözü. O cahil müsəlmanlar var, müsəlman abidlər, hansı ki, elm tələb etmirlər. Onlar deyə bilməz. Namaz qılmasan da olar, problem yoxdur, kef elə, əsas müsəlmansan. Onlar deyə bilməz, onlar deməyib, deyə də bilməz. O ki, qaldı sənin dediyin elm tələbələri, dəvətçilər. Qardaş, bu yalandır, bu cəmaata iftira atmaqdır. Bu zülm etməkdir dəvətçilərə qarşı. Böhtandır bu. Bu bilirsiniz, bu əqidə. Namaz qılmasan da olar, problem yoxdur, kef elə, eybi yox. Bu Əlixan Musayevin dediyi bu iddia, bu söz murciyələrin əqidəsidir. İrcalıq əqidəsidir. Murciyələrin əqidəsinə görə məhz vallahi bax bu söz yerini tapır. Namaz qılmasan da olar, eybi yox, problem yoxdur. Bu söz ircalıqdır. Tayfa var, murciyələr. Onların etiqadıdır bu. Nədir? Sən yoxsa demək istəyirsən bizim dəvətçilər murciyədir? Demək istəyirsən yox, budur yəni. Sən bunu demək istəyirsən. Kimi nə ilə ittiham edirsən ki? Yox, əgər ittiham etmirsən, haqlısansa, onda qardaşım, gətir bir elm tələbəsinin sözünü göstər ki, belə bir söz deyib. Biz də deyək ki, haqlıdır, kişi haqlı dərs buraxıb. Harda görmüsən bunu? Nə iddiadır bu? Nə danışıqdır bu, qardaş? Allahdan qorxmaq lazımdır. Özgə vaxt başqasına deyəndə Allahdan qorx, Allah islah eləsin. Özün də Allahdan qorx, səni də Allah islah eləsin. Belə şeylər danışmaq olmaz, qardaş. Bizdə ircalıq əqidəsi yoxdur. Sən kimə deyirsən murciyə? Yox, əgər, çox uzatmayım, yox, əgər demək istəyirsən ki, yox, əgər, orada belə bir söz də deyir ki, elm tələbələri, dəvətçilər deyirlər ki, namaz qılmasan da olar, onsuz da müsəlmansan. Yox, əgər bunu demək istəyirsənsə, bu sözü elm tələb edən qardaşlarımız, dəvətçilər, bəli, onlar belə söz deyiblər. Namaz qılmayan hələ müsəlmandır. Yox, əgər bunu demək istəyirsənsə, bunda da səhvsən, qardaş. Bunda da düz gəlməmisən. Bunda da haqqı isabət etməmisən. Qardaşdır, elm əhlidir. Biri gəlib sual verir. Məsələn, bəs filan kəs, ey qardaş, ya şeyx, namaz qılmayan hökmü nədir? O da deyir ki, şəhadəti yerindədirsə müsəlmandır. Bunu biz də deyirik. Bunu sən də deyirsən. Bunu böyük alimlər də deyib. Məgər demək ki, namaz qılmayanın hökmü o müsəlmandır, dindən çıxmır, kafir olmur. Bu səhlənkar yanaşmaqdır. Qardaş, siyaq var, gedişat var, sualın cavabı var, məqam var, zaman var, harda, necə. Biri gəlib səndən soruşa bilər müəyyən bir hökm. Şeyx, namaz qılmayan hökmü nədir? Namaz qılmayan hökmü müsəlmandır. İnsan tərcih etdiyi qavli, görüşü deyir, namaz qılmayan müsəlmandır. Bu deməkdir ki, bu fətvanı vermək, bu cür cavab vermək, səhlənkarlıq etməkdir, bu qapını açmaqdır, bu deməkdir. Sən onda alimlərə nə deyəcəksən onda? İmam Əhməd rahiməhullah bir görüşündə deyir ki, insan şəhadət, bir şəhadəteyn, iki şəhadətlə müsəlman olur. Digər məbənil ərba, namaz, oruc, zəkat, həcc olmasa da müsəlmandır. Səhlənkardır İmam Əhməd. Arxayın salır cəmaatı, yaxud yüzlərlə belə alimlər, müsəlmandır deyən alimlər səhlənkar buraxırlar insanları. Şeyx Albani'dən soruşurlar ki, Allah rəhmət eləsin, namaz qılmayan deyir, namaz qılmayan deyir, müsəlmandır deyir. Səhlənkardır Şeyx Albani. Nə demək istəyirsən, qardaş? Sözümün canını bir açıq aydın demək lazımdır. Sən ittiham edirsən dəvətçiləri. Onlardan biri də mən. Biz bugünə qədər belə şey deməmişik. Vallahi bugünə qədər belə şey mən 28 ildə eşitməmişəm. Heç cahil müsəlmanlar, qardaşlarımızdan eşitməmişəm. Hansı ki, onlar elm tələb etmirlər. Heç vaxt eşitməmişəm. Çünki bu ircalıq əqidəsidir. Sənin dediyin ləfsdə. O ki, qaldı elm tələb edən qardaşlarımız. İkisinə qorxudublar daima. Sən görməmişsən. Sənin sözünün canı var. Çıxıb nəsə cəmaata söz demək istəyirsən. Biz belə şey görməmişik, qardaş. Yox, əgər yenə deyirəm, müsəlmandır deməkləri səhlənkarlıqdırsa, onda bütün alimlər o namaz qılmayanı təkfir etməyən bütün alimlər səhlənkardırlar ki, onda cəmaatı arxayın salıblar ki, sən bu dərsin adını belə niyə verirsən ki,
insanları arxayın salan dəvətçilər. Yaz ki, insanları arxayın salan alimlər, insanları arxayın salan Əhməd, insanları arxayın salan İbn Teymiyyə, insanları arxayın salan filan alimlər. Yaz bunu da, əgər bunu demək istəyirsənsə. Allahdan qorxmaq lazımdır, qardaş. Belə şeylər danışmaq olmaz. Bu videonu silmək lazımdır. Allahdan qorx. Bu qədər. Və sallallahu və səlləmə və barak alə abdihi və rasulihi Muhammed.